Hər kəsə salam. Bu gün mən sizlerle qurban ətindən möhtəşəm yemək hazırlayacağam. Bu günlərdə Qurban bayramını qeyd edirik. Hər kəsi təbrik edirəm. İnşallah etdiyiniz dualar, kəsdiyiniz qurbanlar qəbul olsun. Hər kəsin qazanı qaynasın inşallah. 2 kq qoyun əti götürmüşəm. 4 ədəd böyük boy pomidor, 4 ədəd çiirin bibər bir ədəd acı bibər götürmüşəm. Məndə soğanlar balaca olduğu kimi 5-6 ədəd götürdüm. Sizdə böyük olsa 4 ədəd götürə bilərsiniz. Bir dəstə böyük dəstə cəfəri və bir ədəd böyük qazan lazımdır. Burada tərəvəzləri kiçik-kiçik doğramağa ehtiyac yoxdur. Hardasa 2 saat, 2 saat yarım qaynadığına görə bu yemək tam həlm olur, yəni içərisində bilinmir. Onun üçün mən yarım halqa şəklində soğanları doğrayıram. qazanımıza əlavə edirəm. İstəsəniz kub şəklində də doğraya bilərsiniz. Üzərindən böyük parçalara ayrılmış bu yeməyin əti kiçik olmur, yəni sümüklü olur. Sümüklətdən istifadə edirsiniz. Böyük tikələrdən bucür düzüri səliqə ilə qazanımızın içərinə üzerindən tuz əlavə edirəm. Pomidorların da qabığını soymağa ehtiyac yoxdur. 2 hissəyə bölüb baş hissəsinin ə, bıçaq vasitəsi ilə götürürük və onları mən ə, yarım halqa şəklində doğrayıb sonra isə ortadan 2-yə bölürəm. Biberleri de kisseye bölüp, sonra onları bu formada doğrayıram. Acı bibər zövqə görədir. Çox acı olmasın deyə mən sonunda bir az saxladım. Uşaqlar yeyə bilməz deyə. Ancaq siz istəsəniz bir acı bibəri bütövdə doğraya bilərsiniz. Hələlik zəfərini doğramıram, gördüyünüz kimi və üzərinə 3 dənə olsa da gördüyünüz kimi az yağ əlavə etdim və yarım stəkan isti su əlavə edirəm. Onsuz da pomidorun suyu çıxacaq. Ona görə çox su əlavə etmirik. Yarım stəkan su əlavə edib, duz əlavə edib, qazanın qapağını bağlayıram. Va modda 2 saat bişməyə qoyuram. 2 saat tamam olduqdan sonra qazanın qapağını açıram. Artıq suyu demək olar ki, çəkilib. Götürməyə 20 dəqiqə qalmış, 15-20 dəqiqə qalmış, zəfərinə əlavə edirəm. Yəni zəfərini çox öncədən bişirmirik. Bucür əlavə edib yenə qapağı bağlayacağam. 20 dəqiqədən sonra artıq yeməyimiz hazırdır. Möhtəşəm, dadlı, ətri evə yayılıbdır. İnanın, hər dəfə hazırlayacaqsınız. Bayramınız bir daha mübarək olsun. İnşallah kanalımı bəyənsəniz, abunə olmağı, like etməyi unutmayın. Sağ olun.